Babəkin anası Ziyafət ana studiyamızdadır. 2007-ci ildə oğlu öz kəndlərindən, bax elə bil kənd ev burada, meşəlik də, meşəlik deməyək, ona çırçırpı yığılan yerdə 200-300 metr aralıda. Eşyənin belinə minir, odun kəsmək üçün odununu götürür, baltasını götürür və gedir ora. Oradan da yox. Adamın demək olar ki, həftədə 2-3 dəfə gördüyü işdir bu iş. 11-ci sinifdə oxuyan bu cürə nər bir oğul 13 ildir ki, yoxa çıxıbdır. Ulaq da yoxdur, balta da yoxdur, oğlan da yoxdur. Üçü də. Kəndin içindən. Yox. Vay bəy, o deyilən yer, axran var idi mi, mühafizə olunur mu, ağaç kəsən yer? Yox. Belə siz dağın döşüdür, dağın ətəyində də belə yüngül bir-iki dənə çırp-çırpı yığıb gətirib odunqa. O vaxt, məsələn, deyək ki, qaz verilməmişdi kəndində, şükür Allah, qazları var. Yəni, o vaxtlarda, yəni, demək... Yəni, bəlkə meşə zolaq olub, meşənin meşə bəylə söhbət ola bilər, hər yox, şey... Yox, bəs ulaq hanı? Bəs balta hanı? Bəs adamın özünün kəsdiyi odunlar orada, odunu kəsən yerdə onu orada görüblər. Görüb ki, bu adam orada odun kəsir, bir yüksəkdə ondan dayanan adam görüb odun kəsir. Yəni ki, bütün bu şeylərin hamısını görənlər var. Və bu... Doğrudan da polislərimiz tərəfindən əməlli başda axtarış gedib, ha? Kəsdiyi odunu götürüblər, gəlib evdə ekspertiz eləyiblər, evdə kəsdiyi oduna necə baltanı vurubdur, həmin kəsdiyi odundumu, bunun kəsdiyi odundumu, bəli, eyni gücdümü, bunlar hamısı çox yüksək səviyyədə axtarış gedib. Sadəcə olaraq axtarış nəticələnməyib. Və bugün... Zəvvəl, çoban, dediniz, çoban kimsə görür, tanıyır. Ona qaydacaq, nə baş verdiyinə qaydacaq, kəndlərində oldum. Və nələr baş verib, sujetlərdə də var, təqdim olunacaq birazdan. Nə deyək də, məni şoka salan itkin məhz Babəkin itməsidir. Ziyafət xanımın oğlu Babəkin itməsidir. Kəndin içindən odun gətirməyə gedir. Adam ulağa, eşyəyə minir, baltasını götürür. Anası ilə atası Bakıya lobya satmağa gəlir. Yəni kənddə və həmin günü evdə olmurlar, amma həmin günü qayıtmalıydılar onlar. Biz o materialı təqdim eləyəcəyik sabah. Və Ziyafət xanım isə bizə söylədi, bizim buradan diqqətimizi nə çəkdi? Ziyafət xanım, mikrofonu götürün zəhmət olmasa. Ziyafət xanım söylədi ki, bir müddətdən sonra, bir aydan sonra bir çoban ortaya çıxır. Və çobanın qarşısına polis idarəsində 16 şəkil qoyulur. Fərqli-fərqli şəkillər. Və Babəkin şəkilini düz gətirib o şəkillərin ortasında qoyurlar. Nə kənarda, nə bucaqda. Bu adam əlini fırladır, düz ortadakı şəkilin üstünə qoyur, deyir, mənim gördüyüm şəxs bu şəxs idi. O çoban o kəndin sakini deyil. O çoban məhz Gədəbəydə olan yataqlarda çobanlıq eləyən bir şəxs olub da bildiyim qədər ilə. Həmin çoban bilinmir, sağdı yoxsa yox hal-hazırda. Polisdən dedilər ki, güya ki, ölüb, bilmirəm, dəqiq. Və tül dediniz, elimə... Musa dediniz. Pəmpələk Musa. Pəmpələk Musa ləqəbi ilə tanınan bir şəxsin atasının qoyun yatağında deyilənə görə çoban kimi fəaliyyətə aparıblar. Amma baxın, məntiqlə bir şey fikirləşək. Soyuq hava, noyabr ayı. Sentyabr ayı. Soyuq hava, yəni dağlıq yerdə, orada sentyabrda da soyuq olur. Soyuq havada həmin yerdən təsadüfən keçən bir maşın, bir belə deyək də, çünki adam itdikdən sonra gecə səhərə qədər meşələrdə gəziblər. Kəndləri gəziblər oradakı, bütün kəndləri. Hətta polislər həmin ora yaxın olan kəndə girib bir-bir yorğan döşəyi qaldırıb altına qədər yoxlayıblar. Zirzəmilərinə qədər yoxlayıblar. 13 il bundan qabaq, gəlin haqqına danışaq da, bu adamlar bunu eləyiblər. Deyilmi? Elənifdir. Amma kim oradan maşından keçdiyi yerdə eşyəyi də, odunu da, nə bilim, baltanı da, oğlanı da bas maşına götür apar? Belə bir şey mümkün deyil axı. Azərbaycanın yoxdur. Yəni bu mümkün deyil axı. Yəni ki, adam itməsi, hə, fərdi adam olsa adam işsiz uğaq eləyə bilməz. Yəni eşyəyin hara getməsi də bəlli olmuyor burada. Ayaq izlərini falan yoxladılar mı eşyəyin falan? O qədər heyvan gedirdi ki, orada. Ha, oradan da nə qədər heyvanlar keçiblər. Bir də bunun sürüyə qoşulub o sürü ilə bərabər, o çobanlarla bərabər getməsi də məntiqsizdir. Onlar neçə dəqiqəyə çatacaqdılar, ildırım sürəti ilə getmirdilər ki. Sürü gedəndə necə gedir də? Ləngərlə gedir. Yəni, belə deyək də, yavaş-yavaş gedir, aramla gedir. Ən azı bir kəndə çatana qədər gecə düşəcəkdir. 4 saat gedir. Elə deyil, elə deyil. Lap qoşulsun getsin, bəs bu ağıllı, dərrakəli insandır, bu özü niyə qayıtmır? Heç bir problemi yox idi falan.